Bura Təmiz Binəqədi rayonunun Zibil poligonuna çevrilmiş Sultəpə qəsəbəsidir. Bu dırnaq arası göz oxşayan mənzərə isə sakinlərin sıx yaşadığı Ruslan Allahverdiyev küçəsinin gözəlliyinə gözəllik qatır. Necə deyərlər, ətrafa yayılan bihuş edici qoxu, mənzərənin heyran ediciliyi baxanı bir də baxmağa məcbur edir. Bu görüntüyə səbəb isə zibil yeşiklərinin vaxtı-vaxtında boşaldılmamasıdır. Düz yolun kənarında olan bu dolub daşmış zibil qutularını görməmək mümkün deyil. Bəs niyə aidiyyatı qurumlar, bələdiyyə, icra orqanları bunu görmür? Bəlkə də görmək istəmir. Bəs güyə cəmaatın sağlamlığını düşünüb, açıq havada belə bizi maska ilə gəzməyə məcbur edənlər, maskanı biraz aşağı çəkib hava almaq istəyəndə o dəqiqə görüb cərimə edənlər, bu natəmizliyə görə lazımı qurumları niyə işlərinə laqeyd yanaşdıqlarına görə cərimə eləmir? Ay sizin qadanız alın, vallah viruslar, mikroblar, zərərli bakteriyalar məktəblərdə, universitetlərdə yox, bax belə natəmizliklərdə, çirkabda, zibilliklərdə yaranır. Hər gün bu qoxunu içinə çəkməyə məcbur olanlar elə hansı virusa desən yoluxacaq da. Kəş sadə vətəndaşların da qanuna tabi olmayan, işinə dırnaq arası baxan, cəmaatı zibilin içində yaşamağa məcbur edən qurumları cərimələmək kimi bir şans olardı. Belə olsaydı, yəqin ki cərimələnməyən bir dövlət qurumu belə qalmazdı.